Yüksək internet sürəti 5G texnologiyasının gətirdiyi ən böyük yeniliklərdəndir. Sabit geniş zolaqlı və mobil internetin ölçülməsi xidməti verən məşhur UKLA şirkətinin məlumatına görə, 5G texnologiyası hazırda ABŞ, Çin, Cənubi Koreya ilə yanaşı bir çox Avropa ölkələrində istifadə olunur. Bəs Azərbaycanda bu texnologiyanın istifadəsi nə zaman mümkün olacaq? Texnoblogger Fərid Pərdəşünasın proqnozuna görə, Azərbaycanda bu texnologiyanın geniş istifadəsi üçün 4-5 il gözləmək lazım olacaq. O bazı stansiyalar çox yerdə quraşdırılmalıdır, xüsusən yaxın məsafələrdə quraşdırılmalıdır və onun strukturu düzgün quraşdırılmalıdır ki, tam olaraq insan sağlamlığına heç bir ziddiyyət törətməsin və yaxud da potensial təhlükə yaratmasın. Bundan başqa insanların cihaz istifadəsi, hal-hazırda bazarda nə qədər aktiv 5G cihazı var, o məsələ gündəmdədir. Yəni, bazarda deyək ki, 100 min cihaz varsa, 100 min cihaz üçün operatora sərf edə bilməz ki, onlar böyük 5G bazı stansiyaları infrastrukturuna qursunlar. Azərbaycanda 5G dəstəkləyən Android əməliyyat sistemli telefonların qiyməti orta hesabla 600 manatdan, iOS əməliyyat sistemli telefonların qiyməti isə təxminən 1600 manatdan başlayır. Bəs bu cür yeni texnologiyaya sahib avadanlıqlar vətəndaşların cibinə nə dərəcədə uyğundur? Bakı sakinlərindən soruşmuşuq. iPhone-lardan istifadə edirik. Ancaq o da ki, lap axırında texnologiyalardan yox. Cibə yəqin ki, ziyan edir. Çünki aldığım əməkli yox, bu müavinət də. Yəqin ki, ona uyğun olmaz. Belə də çox bahadır. Amma ki, nə bilim, ayaqlaşmaq istəyirik. Yəni ki, yaxşıdır da yeni texnologiya ilə işləmək. Yəni, mənim üçün yararlıdırsa, ondan istifadə edəcəmsə qiymətinə baxmayam artıq. Belə də, biraz baha gəlir bizə. Yəni, normal Azərbaycanda yaşayanlar üçün bahadır. Maaşa uyğundur da, belə deyək də. Yəni, maaşa çatdıra bilsəm, bəli, alıram, niyə almıram? İqtisadçı Natiq Cəfərli də 5G-nin Azərbaycanda yayılmasının zaman alacağını düşünür. Onun sözlərinə görə infrastrukturun tam qurulması üçün ciddi yatırımlar edilməlidir. Azərbaycanda isə bunun altyapısı yoxdur. Nə elmi bazası var, nə texnoloji bazası var, nə istehsal bazası var, nə də alım gücü var. Bəzi ölkələrin texnoloji altyapısı zəif ola bilər, amma əhalinin alım gücü olsa, şirkətlərin alım gücü olandan sonra, bu yatırımları etmək üçün vəsaiti olandan sonra onlar alıb gətirib quraşdıra bilər. Məsələn, Dubayda da indi 5G ilə bağlı böyük bir layihə həyata keçirilir. Onlarda da heç bir istehsal yoxdur, amma gələn ilin əvvəllərində test üsulu ilə artıq şəhərin tamamına yayılması gözlənir. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi Azadlıq Radiosunun 5G texnologiyası və infrastrukturu ilə bağlı sualına cavab verməyib. Azərbaycanda mobil operatorlardan biri olan Azercell Telekomdan verilən məlumata görə, 2019-cu ilin noyabrında Bakının Fəvvarələr meydanında 5G şəbəkəsi test rejimində təqdim edilib. Bildiyiniz kimi, 5G şəbəkəsi iqtisadiyyatın müxtəlif sahələrində istehsalat prosesinin avtomatlaşdırılması, müəssisələrdə əşyaların interneti, süni intellekt texnologiyaları üzərində qurulmuş cihazlar arasında sürətli rabitənin təşkili və ümumilikdə iş prosesinin effektivliyinin artırılmasına istiqamətlənmiş ən yeni texnologiyadır. Bu baxımdan texnologiyanın tam kommersiya istifadəsi, mobil rabitə təminatçısından əlavə, bütövlükdə bazarın hazırlıq vəziyyəti və konkret tələbat baxımından nəzərdən keçirilməlidir. Digər mobil operator olan Nardan bildiriblər ki, Narın 4G şəbəkəsi 5G texnologiyası üçün hazırdır. Yeni texnologiyanın tətbiqi üçün müvafiq tələb və ehtiyac yarandıqda istifadəyə veriləcəyini qeyd ediblər.